Və bu təxribatların son nöqtəsində, yəni ən son alət kimi bu 10 min e, muzlunu orada saxlayır Rusiya ki, istənilən ailə hər yerdən üzüləndə onların e, sahəyə sürsün. Və bununla görədə çox ciddi şəkildə bu məsələ diqqətdə saxlanılmalıdır ki, yəni ruslarla artıq ultimatum dilində zaten danışmağa başlamışıq. Bu məni sevindirir. Xarici İşlər Nazirliyi də, Müdafiə Nazirliyi də açıq mətnilə rusların sülh məramlarını hədəfə gətirir. Ki siz eləyirsiz bunu. Bu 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 çox yaxşıdır. Nəyə görə yaxşıdır? Çünki bu beynəlxalq münasibəti də dəyişdirir də. Rusiyanın indi əskisinin çox-çox təstili olduğunu nəzərə aldığınızsa dünyada bu beynəlxalq baxışı da dəyişdirir Azərbaycan məsələsində ki, qardaş bu ruslardan şikayət edirlər də. Burada rusdu qoymayan sülhü yaratmağa gəlin biz başqa cür kömək eləyək. Son zamanlarda bu açıq görünür. Məsələn, Charles Michel'in çıxışlarında incə notlarla bu görünürdü ki, Azərbaycan sülhə doğru getdikcə və yaxud da bölgə sülhə doğru getdikcə digər güclər buna mane olmağa çalışır. Brusel də belə deyir. Digər güclər kim olacaq orada? Djibouti deyil, Gabon deyil də Rusiyadır təbii ki. Yəni ən son alətləri o 10 min əsgər. Və onlar qurbanlıq qoyundular da. Çünki Azərbaycan ordusuna hərbi cəhətdən güc gələ biləcəklərini onlar özləri belə inamır. Hətta ən sərt belə Daşnaq İstün partiyasının rəsmiləri belə, yəni belə Daşnaqlar belə deyirlər ki, biz hələ 10 il Azərbaycana silah gücünə qalıb gələ bilmərik. Amma silah ehtiyatları da var, hərbi qüvvələri də var. Yəni tam təvəllə deyillər. Amma elbetde yəni nə böyük münaqişə, böyük toqquşmaya qadirdilər. Məsələn, həftələrlə sürə biləcəyi, nə bəli münaqişə ola bilər, orada atışmalar ola bilər. Orada da Rusiyanın da həmin velayətdə e, reytinqi qalxır da dırnaq Hı, içində. Hala. Yəni əhəmiyyətlik əhəmiyyət, dərəcəsi artırır. Əhəmiyyəti gördüz. Mən bax burada dava oldu, mən gəldim dayandırdım. Burada atışma oldu, mən gəldim dayandırdım. Mən olmasam bunlar bir-birəni qıracaqlar. Yəni Hı. bu nöqtəyə nəzərən də rusa lazımdır orada ki 10 min qurbanlıq qoyundu. Amma onlar doğrudan da qurbanlıq qoyundu. Əgər Azərbaycan öz qurduğu bu günə qədər qurduğu koalisiyaları daha da inkişaf eləkdirib və e, Bələdiyyədə 20-ci ildəki sentyabra bənzər bir beynəlxalq situasiyanın yaranması dövrü başlasa, Azərbaycan çox rahatlıqla 10 min əsgəri ordakı o qoy urmanlıq qoyunu ya əsir götürəcək, ya ölkədən vurub çıxardacaq, ya da məhf eləyəcək.